Erməni Dıhaları kanalı şikayet edir. Zəhmət olmazsa kanala abunə olun və videonu bəyənin ki, kanal bağlanmasın. Kanala dəstək olun. Azeriqaz bütün sayğacları araşdıracaq smart tipli qaz sayğaclarının mexaniki sayğaclara dəyişdirilməsi zamanı qaz sərfiyyatının çox olması ilə bağlı ictimaiyyətdə mətbuatda məlumatlar yayılıb. Biz belə qərara gəldik ki, bütün müraciət edən abonentlərin qaz sayğacları araşdırılsın. Bütün yazılı şəkildə müraciət edən abonentlərin sayğacları araşdırılacaq. Bizim. Medianın məlumatına görə bunu Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev Facebook sosial şəbəkəsi üzərindən canlı yayım zamanı bildirib. Ruslan Əliyev bildirib ki, əvvəldən ödənişli smart sayğaclar ləğv olunmayıb. Daha müasir smart sayğacların alışını həyata keçiririk. Hazırda Almanya istehsalı olan 200 ədəd sayğac Bakı şəhərində quraşdırılıb. İlkin mərhələdə 30 min ədəd belə sayğac bizə təhvil verilib. Abonentlər müraciət edərsə, onu iş günü müddətinə əvvəldən ödənişli sayğacla əvəzləyə bilərik.